abunə olun. Bir nəqəd rayonunda yük avtomobili qəza törədərək aşıb. Oxuaz xəbər verir ki, hadisə Biləcəri qəsəbəsində qeydə alınıb. Şaqma markalı yük avtomobili qəsəbə ərazisində Bakı Beynəlxalq Avtovağzalının yaxınlığında hərəkətdə olarkən anidən əyləc sistemində nasazlıq yaranıb. Bu səbəbdən avtomobil şıxforun qırmızı işığından keçib. Nəticədə yük maşını 3 minik avtomobilinə çırpılaraq aşıb. Qəza zamanı avtomobillər deformasiyaya uğrayıb. Şıxfor zədələnib. Əraziyə Binəqədi rayon Dövlət Yol Polisi şöbəsinin əməkdaşları cəlb edilib. Hadisənin təfərrüatı araşdırılır.